Qəbir və ya sinə daşının üzərinə Sovet vaxtlarında vurulmuş şəkilləri mən müsəlman olaraq ləğv etməliyəm ya yox? Əgər siz özünüzdə cəsarət tapıb, baxın, əgər siz özünüzdə cəsarət tapıb, qohum əqrabanı incitmədən, başa salaraq, vandalizm deyilməyəcək şəkildə, formada həmin şəkilləri silərsizsə, qopararsızsa, çıxararsızsa, böyük bir iş eləmiş olarsınız. Böyük bir iş eləmiş olarsınız. Elhamdülillah, bunu sadəcə təşviq olsun deyə deyirəm. Başqa bir niyyətim də yoxdur, elhamdülillah. Yaxınlarım, anam, atam, bir bacım dünyasını dəyişib, anam və bacımın başdaşına sovet vaxtında olub, başdaşına şəkil yapışdırmaq üçün yer düzəldilib, amma birbaşa Allahın mənə verdiyi bir lütfdür ki, birbaşa şəxsən mən ailədə digər ailə üzvlərimizi razı salmışam və oraya biz şəkil yapışdırmamışıq. Atam rəhmətə gedəndə də yenə onun kimi şəkil vurmadıq. Niyə? Həmişə deyirəm, hər yerdə deyirəm. Hamımız da bunu bilirik. Hədislərlə sabitdir. Rəsulullah sallallahu aleyhi ve sellem deyir ki, insan şəkli, ziruh şəkli daha doğrusu, ruh daşıyanın şəkli olan yerə rəhmət mələyi gəlməz. Bu sözü başa düşmək lazımdır, o qədər. İnsanlar eşidir. İnsanlar eşidir bu sözü. Amma başa düşmürlər. Yahu sən ataya, anaya rəhmətini istəyirsən, söz olur. Belə söz belə bir sual soruşmaq olar mı heç? Yəni, insana deyirlər, sən başın mı xarab olur? Necə yəni mən atama, anama rəhmət istəyirəm? Təbii ki, istəyir, ona görə deyəcək. Amma qayıdıb deyəsən ki, ya, qardaşım, etmə, eləmə. Əgər atana, anana rəhmət istəyirsənsə, bu şəkli buraya yapışdırma. Bilirsiniz, camahat filan, rəhmət, məhmət hamısı unutuldu, getdi. Bax, böyük problemlərimizdən biri budur. Qəbristanlıqlarımız, müsəlman qəbristanlığı demirəm, Allah qorusun, İnsanların aqibətini, sirrini, örtülüsünü Allah bilir. Amma rəhmətin qabağına sipər tutmuş bir qəbirsanlıqla. Heykəl də var. Qəbirlərin üzərində. Şəkil də var. Qəbirin üzü bir tərəfə dalsın, qəbir daşının arxasına da yapışdırırlar artıq şəkil. Və. O qəbirdəkilər də dua edir ki, ya Rəbbi, onlar islah olmamış, bizə gətirmə, buraya gətirmə.